Yeni İctimai Nəzarət Şurasının rəhbərliyinin qanunsuz pul aldığı anın görüntüləri və səs yazısı yayılıb. 5-ci gündə sən hazır olmalısın. 5-ci günün hazırlaş, 2 dənə də üstünə əlavə elə 17 dənə. Görüşəcəyik Ağcabəddə. 5-ci gün Ağcabəddə şey var, regional var ha. Hə, onun yanında görüşəcəyik. Rəsmi məlumat əsasən, əvvəllər törətdiyi dələduzluq və saxta sənədlər hazırlama kimi cinayət əməllərinə görə məhkum olunmuş Ramil Şükürovun müvafiq qaydada dövlət qeydiyyatından keçirilmədən qanunsuz yaratdığı Yeni İctimai Nəzarət Şurası adlı təşkilatın fəaliyyətinə cəlb etdiyi digər şəxslərlə mütəşəkkil dəstə şəklində etdiyi qanunsuz əməllər barədə daxil olmuş müraciət əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində əməliyyat axtarış tədbirləri keçirilib. Həmin görüntüləri təqdim edirik.